Değerli tamaşaçılar, siz Pembek TV'ye baxırsınız. Elimizin, obamızın değerli tamaşaçıları, bugün sizin görüşe bir müjde ile gelmişik. Yolunu məşq meydanlarından ta Avropaya kadar taşıyan ve oradan da qalibiyyətlə qayıdan bir gəncin müjdəsidir. Bu gənc, Qərbi Azərbaycanın Pənbəh mahalı Arçut kənd sakini Elcan Əliyev. Mən əslən Qərbi Azərbaycanın Pənbəh mahalının Arçut kəndindənəm. Atalarım, bulu babalarım hamısı oradandır. Elə mən özüm də oradanam. Mən oralı olmağımla fəxr edirəm. Hörmətli tamaşaçılar, xatırladım ki, Elcan ta uşaqlıqdan taekvondo idman növü ilə məşğul olub və müxtəlif yarışlarda iştirak edib. Nə xoş ki, həmişə qalib olub. Bu qalibiyyətlər ona asan başa gəlməyib. Həm oxumaq, həm idmanla məşğul olmaq əlbəttə ki, çətin olub. Lakin o bu çətinliyin öhdəsindən məharətlə gəlib. O ilk yarışını belə xatırlayır. İlk döyüşüm balacalarda olub 29 kilo çəki dərəcəsində. Yarış elə bizim öz zalımızda olmuşdu. Özümüz elə yarış keçirmişdik öz zalımızda. 29 kilo döyüşürdüm orada. Orada qalib oldun. Qalib oldum mən. Ən yadında qalan sənin üçün döyüş hansıdır? Ki, hansı işdən fəxr edirsən o döyüşündən? Multi Avropa oyunlarına getmişdik Türkiyəyə. Orada rəqiblərim elə çoxsu türk idi. Türkiyədə olduğu üçün də yarış, onlar istəyirlər ki, öz ölkələrində partyaşka versinlər və onlar utsun da. Hakimləri zadı kömək eləyirlər ki, onlar qalib gəlsin. Ancaq mən elə həmişə haqsızlığa belə baxdım, elə dayca da biraz əsəbləşdim. Həmin də yarışda da elə çempion oldum. Təbii ki, bu qalibiyyətlər ona stimul verdi ki, gələcəkdə ölkədə və ölkədən xaricdə müxtəlif yarışlarda iştirak eləsin və elə də oldu. O 8 dəfə çempionatlarda iştirak elədi və 8-də də qalib gəldi. Fəxri diplomlar və mükafatlar, medallar aldı. Müjdəsini aldığımız sonuncu yarışı isə daha möhtəşəm keçirərək qızıl medal qazandı və Avropa çempionu oldu. Bizim Avropa çempionatı bir il qabaqdan bilinir ki, gələn il bəs Avropa çempionatı olacaq. Biz elə bir ildə hazırlaşırıq. Axırıncı məşq toplantıları oldu. Bir ay biz orada yığma komandada qaldıq. Oteldə get-gəl gündə 2 dəfə məşqlərlə, ağır məşqlərlə getdi yarışa. Məşqçilərin bizə ümidi çox idi. Böyle Azərbaycanın elə bizə ümidi çox idi. İnşallah ki, ümidlərini doğrultduq. Getdim və çempion oldum. Belə birinci döyüşüm Bolqarıstanın rəqibimlə döyüşdüm. Onun üstündə biraz çətin qələbə qazanaraq ikinci döyüşə çıxdım, vəsqə qazandım. İkinci döyüşüm Xorvat rəqibi idi. Onun da üstündə 2-0 qələbə qazanaraq üçüncü döyüşə yarım finala imza atdım. Ondan sonra da polifinalda Serbiyalı rəqibim idi. Onunla da əvvəl görüşlərimiz olmuşdu. Axırıncı dəfə Avropa oyunları festivalında biraz çətin qələbə qazanmışdım onun üzərində. Bu səfər tam açıq qələbə qazandım. Ondan sonra finala vəsqə qazandım. Finalda İtalyan rəqibimi udaraq Avropa çempionu oldum.
Hörmətli tamaşaçılar, mən onun müjdəsini verdim, siz onun layiq olduğunu verin. Olimpiya vəsiqə qazanmaq üçün indi mən hələ gəncəm, gələn ildən başlayacağam böyüklərdə vüzusla döyüşməyə. Bizdə də elədir ki, olimpiya vəsiqə qazanmaq üçün orada olimpiyadan qabaq vəsiqə üçün, lisenziya üçün döyüşlər olur. Onu çıxıb qalib gəlməlisən, ondan sonra aparırlar səni olimpiyaya döyüşməyə. İnşallah gələn ildən mən başlayıram vüzusunda, 80 kilo çəki dərəcəsində başlayacağam döyüşməyə. Elə gələn il Avropa çempionatı var böyüklərdə, elə böyüklərdə də özümü sınayacağam, yoxlayacağam. İnşallah hazırlaşım elə indidən Avropa, sonra ondan sonra dünya çempionatı, sonra da olimpiya. Hörmətli tamaşaçılar, biz Elcanı, çempionumuzu studiyamıza dəvət elədik və onu təbrik elədik. Mən onu deyim ki, bizim Arçut elinin davamçıları çoxdur. Elə də eyni zamanda Elcan balamızı biz çoxdan tanıyırıq, çoxdan izləyirik. Həmişə onu dəstəkləmişik. Onun bütün uğurlarına biz sevinmişik, həmişə əl çalmışıq. Təbii ki, bir ildir bildiyimiz kimi Avropa çempionatına başlanğıc start verilmişdi, yəni hazırlıqlar gedirdi. Bəli, biz Elcan balamızı o yarışda görmək istəyirdik. Çox şükür ki, gördük və noyabrın 21-də final oldu. Elcanın deməli qələbəsini el olaraq gördük, sevindik və alqışladıq. Və bu gündə doğrudan da sevincliyik. Bu gündə Elcan balamızın bu qələbəsi bizim hamımızın qələbəmizdir. Mən ümidvaram ki, növbəti bütün oyunlarda, bütün yarışlarda qalib olacaq. Həm Arçut elini, həm dövlətimizi, həm millətimizi sevindirəcək. Bir daha təbrik edirəm. Uzun ömür, can sağlığı və onun valideynlərinə də çox sağ olun deyirəm ki, belə bir evlat yetişdiriblər. Bu evlat Arçut üçün bir fəxirdir. Eyni zamanda Arçut eli dövlətimiz, Azərbaycan dövləti üçün bir qürurdur. Təbrik edirəm bir daha. Mən Elcan balamızı təbrik edirəm Avropa çempionu münasibəti ilə və gələcəkdə uğurlar arzulayıram. O gün olsun ki, bayrağımızı Olimpiya çempionatına dalğalandırsın və biz bu evladımızla fəxr edəyik. Və gələcəkdə bizim ata-baba yurdumuz olan Arçutumuzda da belə bayraqları qeyd edəyik. Uğurlar bütün elimizə, ubamıza uğurlar arzulayıram, belə gənclərimizlə fəxr edirik. Sağ olun, var olun. Mən bağlanıb basıram sənə. Səsin həmişə yüksəklikdən gəlsin. Biz də sənə baxaq fəxr edək. Çox sağ ol. Bu medallardan çox asasan. Bu gənclərimizə hər birinə tövsiyə edirəm ki, bax belə idmanla məşğul olsunlar, belə medallar qazansınlar. Bizim xalqımıza bu yaraşır. Elcan qardaşımı, yəni elimizin bugünkü gündə başının ucu olmasını, yəni Arçut cəmaatının bugünkü sevincinə sevinç qatan Elcan qardaşımı təbrik edirəm. Gözümüz aydın olsun. Doğrudan da Elcan bizə elə bir gözəl an yaşatdı ki, yəni mən elə düşündüm ki, Azərbaycanın birinci Arçut gəlir, sonra Azərbaycan sözü gəlir. O dərəcədə sevindim ki, Arçutdan belə igid, qəhrəman çempionumuz çıxdı. Fəxr edirəm Elcan. Təbrik edirəm səni. Mən oğlum üçün fəxr edirəm. Mən yarışları izlədim. Fəxr edirəm ki, oğlum Avropa çempionu oldu. Yəni, buna yığışmamız səbəbi, əsas səbəbkar sənsin. Davam olsun. Uğurlar olsun. Tortumuzu kəsək, qələbə tortumuzu. Mənim bu uğurumda mənə şərait yaradan cənab Ali Baş Komandan İlham Əliyevə təşəkkürümü bildirirəm. Gənclər İdman Nazirinə təşəkkürümü bildirirəm. Azərbaycan Taekvondo Federasiyasının prezidentinə təşəkkürümü bildirirəm. Zborumuzun baş məşqçisi və köməkçi məşqçilərinə təşəkkürümü bildirirəm. Və şəxsi məşqçi Mehmettin Vəliyevə çox təşəkkürümü bildirirəm. Və bu qələbimə görə bütün mənə dəstək verənlər, məni sevənlər, ən əsası da valideynlərimə çox təşəkkürümü bildirirəm.